وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله الرحمن الرحيم. Deməli, qardaşlar soruşur ki, fitrə zəkatını pul ilə çıxartmaq olarmı? Fitrə zəkatını pul şəklində kasıbın əlinə çatdırmaq olmaz. Aydındır qardaşlar, fitrə zəkatını pul şəklində kasıbın əlinə çatdırmaq olmaz. Amma fitrə zəkatını pul şəklində təşkilatçılara, yəni bu işi icra edib kasıbın əlinə produkt şəklində çatdıranlara verməkdə heç bir qəbahət yoxdur. Və əslində maslaha bu tərəfdən baxıb, yəni bu tərəfdən olunmağına hələ bir daha yaxındır.